Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukraynanı Ruslardan tez bir zamanda azad etmək üçün 3 vasitə lazımdır. Silahlar, sanksiyalar və Rusiyanın xaricdəki istənilən fəaliyyətinin qarşısını almaq bunu Prezident Volodymyr Zelenski Malta xalqına müraciəti zamanı deyib. Dövlət başçısı xatırladıb ki, Rusiyanın Ukraynaya müdaxiləsi nəticəsində 226 uşaq və minlərlə böyük həlak olub, 12 milyona yaxın Ukraynalı qaçqın düşüb. Əminəm ki, siz bu müharibənin niyə ən qısa zamanda bitməli olduğunu başa düşürsünüz, deyə o bildirib. Bakının bu məktəbinin müəllim və şagirdləri Bakı-Şamaxı yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Asfebecom ölkə azı istinadən xəbər verir ki, qəzaya düşən avtobusun Bakının Günəşli masivində yerləşən 279 nömrəli məktəbin müəllim və şagird heyəti olduğu bildirilir. Onlar Şamaxıda istirahət edib Bakıya qayıdırmışlar.